İyulun 21-də Prezident İlham Əliyev Milli Mətbuatın yaradılmasının 140 illiyi münasibəti ilə Mətbuat Şurasının üzvləri ilə görüşdü. Prezident İlham Əliyev Milli Mətbuatın yaranmasının 140 illiyi münasibəti ilə jurnalistləri və xalqımızı təbrik etdi. Bayram ərəfəsində bir çox jurnalistlərin orden, medallarla, fəxr adlarla təltif olunduğunu dedi. Biz fəxr edə bilərik ki, Milli Mətbuatımızın böyük tarixi var və ancaq müstəqillik dövründə Azərbaycan mətbuatı tam azad və müstəqil şəkildə fəaliyyət göstərib deyən Prezident İlham Əliyev 1998-ci ildə Ulu Öndər Heydər Əliyevin fərmanı ilə ölkəmizdə senzuranın ləğv edildiyini və bunun mətbuat tarixində yeni dövr açdığını bildirdi. Bugün mətbuatımızın inkişaf baxımından yeni səviyyəyə qalxdığını deyən dövlət başçısı artıq 12 ildir fəaliyyət göstərən Mətbuat Şurasının işini yüksək qiymətləndirdi. Ölkədə mətbuatın inkişafı ilə əlaqədar islahatların uğurla aparıldığını deyən Prezident İlham Əliyev bildirdi ki, Azərbaycan bundan sonra da demokratiyanın inkişafı yolu ilə gedəcək. Bugün ölkəmizdə azad cəmiyyətin formalaşmasını, cəmiyyətdə gedən prosesləri yüksək qiymətləndirən dövlət başçısı bu məsələdə mətbuatın rolunun əhəmiyyətli olduğunu diqqətə çatdırdı. Prezident İlham Əliyev bugün ölkədə yüzlərlə qəzet, jurnalın, televiziya kanallarının fəaliyyət göstərdiyini, ölkəmizin tam müstəqil siyasət yürütdüyünü, bunun təməlində isə xalqımızın maraqlarının dayandığını dedi. Azərbaycan öz taleyini özü müəyyən edir. Hesab edirəm ki, bu bizim ən böyük sərvətimizdir. Müstəqillik dövründə biz sözün əsl mənasında müstəqil siyasət aparırıq və bu siyasətin mərkəzində Azərbaycan dövlətinin, Azərbaycan vətəndaşının maraqlarıdır. Bu maraqlar bizim üçün hər şeydən üstündür. Necə ki, bizim milli dəyərlərimiz də bizim üçün hər şeydən üstündür. Mətbuatın əlbəttə ki, fəaliyyəti hər bir insanı maraqlandırır və insanlar bütün məlumatı mətbuatdan alırlar. Ona görə hər bir ölkədə, o cümlədən Azərbaycanda mətbuat qərəzsiz olmalıdır, çevik, operativ fəaliyyət göstərməlidir, insanları məlumatlarla tam şəkildə təmin etməlidir və hesab edirəm ki, biz bunu Azərbaycanda görürük, çünki bugün Azərbaycan mətbuatı artıq yüksək səviyyə qalxıbdır. Və həm operativlik, həm milli maraqların müdafiə edilməsi sahəsində mən mətbuatın fəaliyyətini yüksək qiymətləndirirəm. Cəmiyyətimiz strateji maraqlar ətrafında birləşib və bizi narahat edən məsələlərlə bağlı fikir ayrılığı yoxdur deyən Prezident İlham Əliyev bildirdi ki, mətbuat hər zaman strateji maraqları müdafiə etməli, milli maraqlarımızı beynəlxalq müstəvidə qorumalıdır. Son illərdə bu istiqamətdə milli mətbuatda ciddi dönüşün yarandığını deyən dövlət başçısı ölkədəki vəziyyəti, hadisələri bir çox hallarda mətbuatdan izlədiyini və dərhal da reaksiya verdiyini bildirdi. Prezident İlham Əliyev bundan sonra da ölkədə baş verən hər hansı pozuntu hadisəsinə qarşı mətbuatı fəal olmağa səslədi. Ölkəmizin beynəlxalq mövqeləri ilə bağlı fikirlərini bölüşən dövlət başçısı xarici mediada ölkəmizə qarşı aparılan ədalətsiz kampaniyanın ciddi tədbirlər ərəfəsində daha da koordinasiya olunmuş xarakter aldığını bildirdi. Buna səbəb kimi isə Azərbaycanın müstəqil siyasətini, ölkəmizin uğurlarını göstərdi. Bildirdi ki, erməni lobbisinin və digər dairələrin ölkəmizə qarşı apardığı qaralama kampaniyası Azərbaycanın daxili və xarici siyasətinə heç bir təsir etmir. Biz yolumuzdan dönməyəcəyik və ölkəmizi uğurla inkişaf etdirəcəyik deyən dövlət başçısı Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılması istiqamətində ciddi tədbirlərin görüldüyünü və bu sahədə medianın rolunun artırılmasının vacibliyini bildirdi. Biz erməni propagandasını ifşa etməliyik. Biz dünya ictimaiyyətinə çatdırmalıyıq ki, bizə qarşı olan hücumların arxasında nələr dayanır. Bu da çox sadə bir yanaşmadır. Erməni lobbisi nəyə görə bizə qarşı bu fəaliyyət aparır? İlk növbədə düşmənçiliyə görə biz onların əbədi düşmənləriyik. Bunu heç kim heç vaxt yaddan çıxarmasın. Digər tərəfdən sübut etməyə çalışırlar ki, Azərbaycanda demokratiya yoxdur, insan haqları pozulur və beləliklə erməni azlığı gələcəkdə Azərbaycan tərkibində yaşaya bilməz. Halbuki bu tam cəfəngiyyətdir. Azərbaycan çox millətli, çox konfessiyalı ölkədir. Bütün millətlərin, dinlərin nümayəndələri Azərbaycanda qardaşlıq şəraitində yaşayır. Bizim ölkəmizdə unikal şərait yaradılıbdır və indi bir çox ölkələr üçün bu nümunə ola bilər. Ancaq bu propagandanın və anti-Azərbaycan kampaniyasının arxasında əsas tezis məhz bundan ibarət. Yenə də Qarabağ mövzusudur. Dağlı Qarabağ münaqişəsidir. Ona görə Azərbaycanı müasir, inkişafda olan
açıq, tolerant ölkə kimi biz dünya media məkanına təqdim etməliyik. Və bununla bərabər Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı həm tarixi həqiqətləri, həm Azərbaycan mövqeyini və ümumiyyətcə indiki vəziyyəti biz daha geniş işıqlandırmalıyıq. Xalqımız vahid və milli ideyalar ətrafında birləşib və bu proses bundan sonra da davam edəcək deyən dövlət başçısı bununla bağlı mətbuatın üzərinə böyük vəzifələrin düşdüyünü xatırlatdı. Mətbuat Şurasının sədri Əflatun Amaşov milli mətbuatımızın keçdiyi şərəfli yola nəzər saldı. Ulu Öndər Heydər Əliyevin mətbuatın inkişafı ilə bağlı həyata keçirdiyi tədbirləri xatırlatdı. Dövlət başçısının ölkəmizin inkişafı, cəmiyyətdə vətənpərvərlik ideyalarının möhkəmlənməsindəki xidmətlərinin media təmsilçiləri tərəfindən də yüksək qiymətləndirildiyini deyən Əflatun Amaşov, milli mətbuatın yaradılmasının 140 illiyi ərəfəsində media təmsilçilərinin bir qrupunun fəxri adlarla təltif olunmasına görə jurnalistlər adından dövlət başçısına minnətdarlıq etdi. Əflatun Amaşov Azərbaycanın milli maraqlarının qorunmasındakı qətiyyətli mövqeyinə görə Prezident İlham Əliyevin Mətbuat Şurasının xüsusi mükafatı ilə təltif olunduğunu dedi və mükafatı dövlət başçısına təqdim etdi. Mətbuat Şurasının sədri Milli Mətbuatın 140 illiyi ilə bağlı yubiley hədiyyəsini də Prezident İlham Əliyevə təqdim etdi. Mətbuat Şurasının idarə heyətinin üzvləri Akif Aşırlı və Umud Rəhimoğlu da Azərbaycan mətbuatının inkişafına göstərdiyi diqqət və qayğıya görə Prezident İlham Əliyevə minnətdarlıq etdilər. Dövlət başçısı çıxışlarda səslənən təkliflərə baxılacağını və medianın inkişafı ilə bağlı tədbirlərin bundan sonra da davam etdiriləcəyini diqqətə çatdırdı. Daha sonra Prezident İlham Əliyev Milli Mətbuatın 140 illiyi münasibəti ilə imzaladığı sərəncama əsasən Fəxri Adalan Mətbuat Şurasının üzvlərinə mükafatları təqdim etdi.